Niderland Ukraynaya F-16 qırıcı təyyarələri göndərə bilər. Bu barədə Bloomberg öz mənbələrinə istinadən məlumat yayıb. Qeyd olunub ki, Ukraynalı pilotların təlimi başa çatdıqdan sonra bu proses baş verə bilər. Həmçinin əlavə olunub ki, rəsmi Amsterdam artıq bir neçə aydır ki, Ukraynaya qırıcı təyyarələrin göndərilməsinə icazə verilməsi üçün ABŞ-a təzyiq edir.